Gənclər və İdman Nazirliyinin Bayraq Günü münasibətilə iradənlə qalib gəl şüarı altında təşkil etdiyi aksiyalara yekun vurulub. 1-9 noyabr aralığında kampaniya çərçivəsində tək idman deyil, müxtəlif sahələr üzrə də tədbirlər keçirilib. Paytaxtla yanaşı 18 rayonda intellektual oyunlar, flashmob, velo yürüş də təşkil edilib. Ümumilikdə 100 mindən çox gənc bu imkandan yararlanıb. İdman sevərlər arasında bütün Olimpiya komplekslərində gənclər üçün açıq qapı günləri keçirilməsi böyük maraq doğurub. Açıq qapılar günü elan elədik. 1-3 noyabr tarixlərində Gənclər və İdman Nazirliyinin balansında olan 34 Olimpiya İdman kompleksində və 3 gün ərzində 20 mindən çox gənc həmin bu komplekslərə gələrək müxtəlif idmançılarla görüşdülər, müxtəlif idman növlərində yarışdılar və onlara ustad dərsləri, masterklasslar da keçirildi. Gənclər üçün öz regionunun məşhur idmançısı ilə bir arenada olmaq, onun dərslərində iştirak eləmək onlar üçün həm yadda qalan idi təbii ki və eyni zamanda onlar üçün bir bəlkə də hansısa bir idman növünə həvəsin artırılması idi, bir idman növünü sevmələri idi. İdmanla bağlı işlər bununla yekunlaşmayıb. Komplekslərə hər zona üzrə populyar növlərin ulduzları ilə yanaşı, az maraq göstərilən növlərin məşhurları da cəlb olunub. Bu addımda özünü doğruldu. Mühüm məqamlardan biri paytaxtla müqayisədə regionlarda bir o qədər də məşhur olmayan idman növlərini region gənclərinə tanıtmaq idi. Burada təbii ki, tenis də ola bilər, badminton da ola bilər və yaxud da qılınc oynatma da ola bilər və biz o işin peşəkarlarını, dünya çempionlarını, əməkdar məşqçiləri, fəxri ad almış insanları məhz aparırdıq Olimpiya komplekslərinə ki, gənclər onları görsünlər, həvəslənsinlər, ustad dərslər alsınlar və eyni zamanda təbii ki, ola bilər ki, o gənclərdən hansısa ilk dəfə gördüyü və ilk dəfə özünü sınadığı idman növündə bir həvəs yarandı və o idman növünü onu marağa artdı.